Ötən verilişimizdə Turanə xanıma qarşı gözəllik müharibəsi elan etdi. Hamı özünə baxsın, özünü fikirləşsin. Elə bilirsiniz ki, elə hamınızı ekrandan gözəl görünürsünüz, yaxşısınız. Bir vedrə krasqanı sürtməsən özünə, bir azdan makyajsız görün necəsən. Sabah çıxaq da, sən də çıx makyajsız, mən də çıxım makyajsız. Çıx, sabah. Problem yox. Görək kim göz olacaq, sən yoxsan. İştirakçılar mətbəxtə tabaka bişirdi. Mis kimi malıdır. Gülyə xanım, bu olmadı. Niyə? Sən. Nə anlamadım. Niyə? Gülərə xanım, boğaz kəsilməlidir, babı geri kəsilməlidir. Belə olmaz axı. Yox. Onu mən özüm pişirərəm. Günün lideri Gülərə xanım oldu. Acun xanım, bu gün sizdə yaşıl qab idi, siz 12 xal toplamışsınız. Rəna xanım, siz 13 xal toplamışsınız. Qablarım yaşlı. Elnara xanım, siz 18 xal toplamışsınız. Çəhra rəngi idi sizdə. Aybəniz xanım, 15 xal. Yecanə xanım, 11 xal. Və bu gün studiya sizi gözləyir. Qabları siz yazsınız. Gülərə xanım, sizsə bu günün lideri siz 19 xal. Ay, nə. Ağa, inanmıram, gözlərimə. Makyajsız gələn qızlar bir-birinə nəyi sübut etmək istədilər? Nə bilim, sürtün üzümüzə. Qoy, hamı bilsin ki, dəqiq bu belədir. Əla! Turanənin növbəti atmacası kimə aid idi? Dəxən baxsan, burada da qıtoylanlar var. İncimiyin sıfır. Elnarə xanımın haqsızlığına analar da bir biganə qalmadı. İxtiyarımız yoxdur danışmağa, tam sakitik. Qızlara incitir. Xahiş edirəm, tam sakitik. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. Qızanaq kimi reality show-ya baxırsınız. Bu gün də bu həftənin üçüncü həm yemək bişirmə günüdür, həm də bu gün çox maraqlı söhbətlərimiz var, çox maraqlı yemək var. Əziz analar, siz də gəlib bu möhtəşəm show-da iştirak edə bilərsiniz. Bunun üçün sadəcə ekranda gördüyünüz nömrəyə zəng etməyiniz kifayət edər. Kifayət edər ki, siz də gəlib burada hər ay 600... Bizə də sıfır verildilər, pamada dadırdı, nə? Ay, sol, yeməyə yəndə pamada dadı gəlir, deyir, bu nədir, sıfır. Yeməyə qalırdı, o yeməyə qalırdı, pamada dadı gəlir. Yecanə xanım, buyurun. İki, artıq bu üçüncü gündür ki, şovdasız. Ümumiyyətlə, təəssüratınızı bilmək istəyərdim. Hələ ki, yaxşı. Yaxşılıq da hələ ki, bilmək olmaz, sonra nə olacaq? Yəni, hal-hazırda düşünmürsünüz ki, məsələn, analardan kimsə sizə qarşıdır artıq. Bizə qarşı bu dəqiqə hamısı qrupdadılar, hamısı bizə qarşıdırlar. Niyə? Səbəb? Təzə gəlmişik də, hələ onlara alışa bilmirik bəlkə də, bəlkə onlar bizə alışa bilmir. Onun üçün hələ hamısı bizə qarşıdırlar. Hamısı? Bəli. Yəni, siz analar nəzərdə tutursunuz? Elə analı qızlı hamısı. Aha. Nazlı nə deyirlər? Elədir, yoxsa? Mən hamının fikrini bilmirəm, mən nə deyə bilərəm? Siz yaxşı, sən öz fikrin? Mənə qarşı çıxan, mənə qarşı çıxacam da. Sən qarşı çıxıblar, yoxsa?
Ümumiyyətlə Turanə gələndən, yəni ki, dediyim kimi hamıya söz atır. Yəni bir dənə top tüfənglə gəlib. Hünərlə gəlib yəni. Yecənə xanım deyir ki, hamısı bizə qarşıdır. Hə, buyur Turan. Qruplaşmanın başı ilə sənlə Zeynəbdir ki, cavabını da sən verdin də. İndi bax da görə qrupa gəlməyə qapı açıqdırsa gir, açıq dövsə. Yox, ümumiyyətlə mən sizin qrupa girmək də belə fikrim yoxdur. Heç ehtiyacım da yoxdur. Allah şükür, anamla mən bəs elərəm sizi. Hamı gələndə nəsə bir dənə söz əzbərləyir. Qrup. Ondan da başqa söz. Yox, əzbər deyir, mənim ağlımda olan odur. Mən heç vaxt heç nə yazmıram. Təzə gələn hamısı qrup deyir, sonra onu gördüyünü. Nazlıya demək istəyirəm ki, top tüfəyi mən də görməmişəm, vallahi görəcəksən. Bəli, ola gördüklərini deyirlər. Kərəndən elə gəlmişsən, onu. Gəlmirə gəlmişəm, qalanda da elə. Zeynəb, buyur. Qrup qrup deyirsiniz, amma bilmək olmaz ki, sənin qrup hesab elədiyin, mənim yanımda olan insan mənim həqiqətən yanımdadır yoxsa yox və yaxud mənim necə deyim, üzbəüz duran insan mənim yanımdadır yoxsa yox. Bir də gördüm, düşmən bildiyim yanımda oldu, dostum oldu, qrupumda oldu. Zeynəb, mən sənə sübut eləyəcəm ki, o qrupa götürdüyün insanlar sənin arxanda necə danışırlar. Mən büyünəm o, sən sübut eləyəcəm. Bugün. Bugün. Nə bil, yox, nə bilirsən, elə danışırlar, əmi, mən burada mafiyayam, başçıyam, nəyəm. Yox, sən nə yaşın bakıda başçılasın. Don Carlioni. Bilmək olmaz, bu insanların hamısı mənim adımı yazsa, mən bu həftə gedə bilərəm. Yaxşı, əgər deyiriksə, qruplaşma yoxdur. Və birləşib heç kimin arxasınca danışmırıq, nəmliyik, onda görüntümüzə baxaq, sonra söhbətimizi davam edək. Yəni, bugün hələ ikinci gündür, mən üz gördüm. Üz gördüm, gəlib. Sən bir gəlmişsən, bir bismillah elə, sonra başında bir oddu alovlu, gələn kimi girən kimi. Ah, gəldi bu idmançı mənim balam başladı danışmağa. Mən gəlmişəm, çoxlarına dərs öyrədəcəm. Biz öyrətdiklərimizi öyrədirik, götürən götürür, götürməyən haydi yalla, davay sağ ol. Gör, kim dərs çədir bizə? Duyandan deyir ki, mən burada hər kəsi çatdıracağım. Amma elə oldu ki, bugünlərim özü qabları yudu. Çatdamadı, bir başa qırıldı. Sən axsaqqalın ağbirçəyi bir-birinə seçə bilmirsən. Nə demək istəyirsən sən? Axsaqqalın. Get hələ bir otur, öyrən, danışığı, yerişi, duruşu, sonra gələrsən. Özünü kim sayır bu? Hələ durub mənim haqqımda ağzına gələni danışır orada. Dedi xanım ifritədi, amma mən ondan betər ifritəyəm. Düzdür, deyirdi, ifritəliyin gördüyü də. Hələ bir başlamamış, bir simayla başlayıdı da. Özünə baxanda həyatsızlıq bilinirdi onun üçündən. Sən ona çox şey borcursan, hə, xanım? Keçmədik, elə ona. O olmasa, yəni bugün burada da oturmazdın, onu deyim də. Ev çəkilişində gördün, nə deyirdi ki, heç kəs mənə burada ilişməsin. Özün bəftir satdı, biz də onu ilişəyik. Sən ilişməsən, nə ilişən olmaz, əzim. Hələ ilan qurumu tapdırmasınsa, onu nəsə eləyər adam. Nə pul gələcək. Bir çat da imkan verir. O yəqin sağlam oyunu aparır. Onda rəqabət yoxdur, o rəqabət yox. Bilsənlə, o öz xəyalı taktika yaratmaq istəyir, nəsə eləmək istəyir, amma alınmır. Hə də, alınmır. Gəlib hamısının üstündə od püskürür. Sonra indi həftə sonra gələndə deyəcək, aa, maraqlı, niyə mənim adım yazıldı görəsən? O deyir, insanların səni bic bilməyindənsə gic bilməyə yaxşıdır. O prinsiplə gedir. Qoy, mən belə eləyim, hamı desin, gəl, bu qız nəyi varsa üzrədir. Maması, nə bilim, elə bil ki, o qadın kəşk o qızın anası olmazdı. Çünki bir sənə durub ancaq qız danışır, yazıq belə deməyir. Yox, niyə anası danışır da? Danışdı, amma da bir sənə evdə tapışır, mama sən otur mən. Sən ana neynir, dəyənət, sus, mən danışıram. O deyir, mama, sus, mən danışıram. Yox, maması yaxşı qadındır, maması yaxşı qadındır. Gülya xala mənim mama deyir, oturur, oturur, arada bir söz deyir, adamı biz deyirdi. Elə demir Gülya xala, o maması deyilədi də. Yox, maması elə deyir, Zeynəb, görmədə öz evdə anasam nə deyir, deyir, heç bir qrupa sala girməyəsən, mən sənə aparacam qabağa. Hara aparacaqsan? Qabağa bizə hara aparır, bir an ağzına da ki, avtobusa bizdə geçsinlər evlərinə həftə sonra, hara aparır, başqa hara aparacaq ki. Evi yox, bu həftə gedərlər, mamasını qabağa sən hara aparar. Buyur Zeynəb. Mən deyim, dünən biz burada veriliş bitəndən sonra gedəndə, dedim qızlar gedək, bir çay içəkdə, oturaq söhbət edin, mən yabıl qızlar dedim, xanım dedim, aa gedək, day qırmadım, dedim, hə, yaxşı gəl. Biz onu dəvət eləyəmək, dedi gəl, gəlmək dedi gəl, biz ümumi qızlara getməyik. Deməli, İlahə, Dəyanət, bir də Zeynəb, bunlar da bir qrup. Buyur indi, Turanə. Dəyanət, mən sənə bura gəlir demişdim, valideynlə işim yoxdur. Yəni, büyündən sonra mən də necə ki, mən anama hörmət qoyursunuz, mən də büyündən sonra Sinan Avzərlə hörmət qoyaram. Qaldı ki, xanım, sənə burada iki rol oynama. Dünənə kimi nə oldu? Dünən aşağıda deyirdi, ay, yox hanımı yeməkdir, bilirdim, ona görə mən sıfır verdim, mənim Zeynəbdən zəhləm gedir. Günlarədir, Elnarədir, şey, bir də ki, deyən üçüncü kimi idi, ay, yox hanımdır, xəbərin yoxdur, deyirdin, onlar 1800 manat maaş alırlar, başın xarabdır, sən niyə mənə tərəf çıxırsan? İndi cavab ver də bunlara, növçü amatında alınan danışsan, ən azından mən sənin üzvə deyirəm. Boynu balma ya, səni mənə... Hə, Turanə. Bəs bilmirdin qızları bəyənməyib onlara dərs keçmək istəyəndə sonu belə olacaq? Qızlardır da, utanmırlar da.
Burada bəs deyil, hələ gedib haradasa oturub mənim dalımla danışırlar. Demək ki, məndən qorxurlar, çəkinirlər ki, mənim mövzum hələ də bitmir. Qoy danışsınlar, danışmağa nə verirlər? Ekrandan da görmüşdüm qrup necə yaranmışdı. İndi də görürəm ki, hər təzə gələnə qarşı həmişə bunlar belə çıxıblar. O elə bilir ki, o deyir ki, biz təzə gəlmişik, hamı bizim üstümüzə gedir. O heç deyilə deyil. Onlar gələn günündən qızı, yəni xanımın qızı belə toplu tüfəhli gəlmişdi. Elə danışırdı, özünə aparışıb, duruşu, oturuşu, nəsə mən bəyənmədim. Zeynəb, sənə ixtiyarın yoxdur ki, avtobusla zatdan istəsən, sən kranla da göndərərəm buradan. Turana məni kranla yola salmaq istəyir. Yəni, bu o demək ki, burada mənim özümə məxsus ağırlığım var. Yəni, o ağırlığım ona yer eləyirsə, qoy eləsin, bu da mənə xoşdur, bu da mənə ləzzət eləyir. Buyurun, İlahə xanım. Mən bir dənə qrup deyirləri, heç nəyə yox, İlahə xanıma şokam. Biz tərəfdədir. Bax, qəşək söz dediniz. Biz tərəfdədir. Biz deyəndə... Biz deyəndə... Yəni, o uşaqların yanı qoşulub... Gülarə xanım, o biz deyirlər, biz kimi deyirlər. Yəqin ki, Gülarə xanım göndərib deyil, ahə, bir şey də tərəfə. İkisi, Acun xanım, Gülarə xanım... Tezi gələnin qaralıdır. Gülarə qız orada atda, qız onun çıxı orada. Ay, sağ ol, mən də onu deyirəm, çox qız orada... Bəs onu deyirəm, şok deyəm axı. Qız orada. Mənim xəbərim olmayıb, onu saçlayardım. Yaxşı da. Buyur. Mən aydınlıq gətirmək istəyirəm. Həqiqətən biz yəni, oturub müzakirə eləməyək, biz qrup deyilik. Nə bilirsiniz, bəlkə mən sabah onu yazdım, bunu yazdım. Mən burada özüm üçünəm. Necə ki, mənə can dostum deyə vurdular, mən hər birini vura bilərəm. O düz deyib, biz artıq 3-4-cü ayədə girib biz buradayıq, qızım. Biz burada oturmuşuq, biz mükafat alırıq buna görə, oturmuşuq. Çalışır, siz də oturunuz, alır. Düz demirəm, qadırsın. 1800 də davam eləsin. Mən fikrim nəyə çatır? Öncə, o gün olsa siz davam eləsin. Dünər 2 gündür mən gəlmişəm, 2 gündür siz 3 aydı buradasınız, 1 aydan çox xanım buradadır. 2 günəm mən tərəfə keçir. Yox. O bir bizə... Sizə mən fikrimi çatır. Bir dəqiqə sakit, fikir bir dənə. 2 gündür mən buradayam, 3 aydı siz buradasınız, ay yarımdır, o buradadır. Düzü bilmir də mən burada necəyəm, nəyəm, kim tərəfdəyəm, necəyəm. Mən heç kim tərəfdə deyiləm əslində. 2 günə sizi satan insan bir günə də satar. Burada hamısı bir-birini satır. Yox, necə yəni? Bu olmaz axı elə bir şey. Burada bir-birini özünü hamıya yazır. Mən onu çatdırmaq istəyirəm. Qrupa girirlər, 4 nəfər, yığışırlar, hamıya özünü yaxşı görsədir. Amma gəlir burada ucuzuna çıxandı. Mən özünü yaxşı. Aydındır, buyurun Rəna xanım. Birincisi, o sənə o sözü deyə bilməz nəyə görə? Birinci, sən gələndə xanım haqqında danışdın. Rəna xanım, söz ağızdan çıxdı, sənin deyil. İndi gəlininiz xanım da bir söz deyib. Müdafiə etsəniz də xeyri yoxdur. Tam aydınlıq gətirir, buyur. Bilirsiniz nəyə görə? Gələndə xanımı, yəni xanımı qaralayıb xanım üçün. O da deyir ki, yolda gedəndə, sən niyə məni qaralamsan? 3 nəfər var 3 aydır burada oturur. Onları qarala, onları göndər. Halbuki onların biri üçün özü göz yaşı tökürdü burada. Mən deyirəm, bu qız sünnü dinamız, deyil mi? Növbəti görüntüyə baxaq, sonra davam edək. Xanımla Turanənlə gördüyündə nə danışdılar? Gördü, mənə dəxilsiz söhbətlər edirlər. Dəxilsiz, tam dəxilsiz söhbətlər edirlər. Elə ikisi də eyni tipdir. İndi xanım olsa bilirik də, nədir, nədir öyül. Onu bilirik necə. Cılız söhbət. Gülaha demişkən, cılızlığa gedirlər, ucuzluğa gedirlər. Turanə də heç xoşum gəlmir danışıqda. İmkan verir ki, bir söz deyək. Gələndən elə hünərdən gəlib ki. Bunun qabağında çest durmalı. Belə bir hünərdən gəlir. Gələndən hamıya... Hamıya atmacaqdır. Atmacaq. Sən xanıma birinci gəldin, ondan sözün düz gəlmədi. Bizdən nə işin qalıb? Bir söz deyirəm, deyirsən səsivi kəs. Sən danışma, sən qarışma. Üçüncü adam artıq adamdır. Maması da deyibiş ki, nazını bəyənmirəm, xoşum gəlməyib. Elə ölürəm, elə sizdən ötürü. Onlar gələndə mən də onları bəyənməmişəm. Gəlişindən gördüm ki, o danışığından ucu tutdum ki, nədir, nədir. Bilirsən, nə var, bala? Onlar görürlər ki, orada ən mədəni, ən normal adamlar bizik, ana bala. Özün yerimizi bilirik, danışığımızı bilirik. Ona görə də onlar istəyirlər bizi yoldan çıxardalar, biz də onlara qoşulaq, onlar kimi olaq. Onu da görməyəcəklər. Ay, mama, onlar təbii ki, bizi bəyənə bilməzlər. Niyə? Çünki biz eyni deyilik, onlar tam başqa adamdır, biz tam başqa adamıq. Bəyənə bilməzlər. Turanə, çıxmısan efirə, bir danışığı bil, az, nəm, hə, belə, elə, toçun elə xanım kimi danışır, toçun. Nazlı bizi oxşadır Turanə ilə, deyir, eyni hərəkətlər edirlər, nəmin eyni ilə.
Məncə səhv düşünür. Çünki mənim özümün ondan zəhləm gedir. Yəni, necə mən onu oxşaya bilərəm ki? Buyur, Turanə. Bici dənə mənə subut eləsin ki, mən kimə az deyə demişəm. Bu bir, ikincisi ki, nə oldu? Siz bir dənə mədəniyyətsiz, hamımız mədəniyyətsizik. Sən öz mədəniyyəti vaxtla bərabər görsətdin ki, hamı bura təqdir eləyərik. Buyur, Nazlı. Mən əstağfurullah, kiməsə mədəniyyətsiz bura deyərəm. Dedim də. Sadəcə... Siz yox, deyirsiniz ki... Sən özünə görə insansan, o heç. Sən deyirsən ki, bir-bir mədəni bizik. Bir-bir danışırıq. Kimə söz verirəm, o danışır. Nazlı, buyur. Hər kəs özünə görə insandır. Sən də özünə görə insansan, maman da özünə görə insandır. O heç. Mən demirəm ki, mədəniyyətsizsiz. Sən öz danışığı bilmirsən, o mənə də deyirəm. Niyə? Mən sən az demişəm. Bilmirsən. Demişəm az. İlk dəfədən gələndən deyirsən. Yox, mən ilk dəfədən gələndə olacaq. Sən danışma. Sən üçüncü adam artıq adamdır. Sən vəbşə danışma. Sən yeməyi bişir. O nə danışıqdır? Mən sənlə dedim ki, sadəcə mən sözümü, fikrimi bildirdim və sonu. Mən Zeynəblə danışanda sən üçüncü müdaxilə eləməməlidir. Mən fikrimi bildirdim. Mən sən fikrini bildirdin, amma sən hər şeyi deyirsən, danışıq qabiliyyəti. Valla sənin danışıq qabiliyyətin yoxdur. Get biraz məndən və mənim anamdan, buradakı analardan, bəzi qızlardan dərs alsan biraz. Mən bilirəm nə danışıram, nə. Sən bilsəydin o söz deməzdin ki, görürlər ki, içlərində elə Aybən xanım, içlərində ən mədəni, ən normal bizik. Biz normalıq. Mən dedim normal insan. Və elə deməkdir də, sən öz sözünü ağzından çıxardın, bişirib çıxart da. Anası da balası da. Bəli, yeri gələndə mədəniyyətsiz, mədəniyyətsiz cəmaət mədəniyyətsizdir. Danışıq qalır. Gəlin, o tərəfə çox getməyək. Mən desəm, deməmişəm, əstağfurullah. Sadəcə danışığını bilmir. Maraqlı bir ola bilər bu xasiyyətcədir, ola bilər bu davranışcadır. Ola bilər xasiyyətcədir. Deyirsən ki, ikisi də xanımla, Turanə, ikisi də eyni tipdir. Eyni tipdir. Hə, onları deyir də, xanımla, Turanə deyir. Yox, mən əstağfurullah, mən demirəm ki, siz mədəniyyətsiz. Sadəcə mən fikrimi bildirirəm. Bəli. Fikrimi bildirəndə bilmək lazımdır. Tip olaraq bu o demək deyil, kimsə-kimsə təqqir elədi, kimsə-kimsə pis söz dedi. Xeyr, yəni ki, məsələn, ikisi də eyni xasiyyətli insanlardır. Biz sadəcə olaraq biliyorsan, bap-bapalaca şey tutub, illət darçı bir kəldir. Necə? Heç kimə mən az deməmişəm burada. Veriliş boyu ümumiyyətlə, nə qədər ki bu şovdasan, mən səndən az sözünü eşitməyəcəm. Eşitməyəcəksən, çünki mən heç kimə az deyə cavab vermirəm. Həla, görsünüz. Adını bilmirsən, xanım deyir, canım bir ay qız deyir, amma da az nədir? Xanımı bəyəmirsən, amma demək olar ki, gündə bir açıqa xanım deyir. Gəlin, dünənki səs vermədən bir balaca danışaq, amma danışmazdan öncə bir görüntümüzə baxaq, ondan sonra həm görüntü müzakirə edəyərik, həm də dünənki səs verməni. Gəlsin. Xeyr ola, Gülə xanım, sənin qızın İlahə tapdı mənim yeməyimi, bilə-bilə adımı da çəkə-çəkə qayıtdı ki, bu Aybəniz xalam yeməyidir, üç verirəm, dünən o lider olubdur. Sizin balınız çox idi ona görə, üç verirəm. Sizin deyir, dünən balınız çox idi. Adama deyərlər ki, Gülara, gördüyün, bax, sən örgətmirsən qızımı ki, mənə aşağı bal versin. Bən Öşə, bax, bunların taktikalarından biz başımız çıxmır. Axırda da gəlib mənə deyir ki, Aybəniz, mən sənin yaxşılığına görə deyirəm. Onu bilsən, niyə deyirdi? Axırda gördü ki, qızlar bilər mənə sıfırlar düzdürlər. Onlar qalqdılar, biz aşağı indik. Balıq, onlar çox yıqdılar. Ona görə qayıtdı ki, mən sənin yaxşılığına görə deyirəm. 2 dəqiqə içində balıq dəyişirdi. 2-3 görmüşdüm, amma 1 dəqiqə içində belə Zeynəblə bəyənət bildilər mamanda aşağı qiymət. Biri sıfır verdi, biri 2. Deyir, sənə güvəndiyim dağlar, sənə də qar yağarmış. Gəldilər, deyirlər ki, bu bilə-bilə. Onlar bildilər ki, Naz demiş ki, mənim mamam halqa-halqa doğruyur kartışlar. Vəziyyətdən çıxmaq üçün dedilər Rəna xanımın yeməkdir. Rəna xanımın yeməkdir. Bu Rəna xanımın yeməkdir, ona görə də sıfır verirəm. Onlar bilə-bilə mənə verdilər sıfırı ki, biz yuxarı bal yığmayaq. Bax, sənə tapşırıram, onlarla yaxınlıq eləmə. Başımızı tovaya sıfırları bizə düzürlər. Aybəniz xanım deyir ki, mənim kimi köbətdir ki, mən bir üzlüyəm. O çox üzlü adam görüb, ancaq mən bir üzlüyəm. Mənim bir dənə üzüm var, bir dənə dilim var, bir dənə sözüm var. Və salam, vay onların halına, onlar neynicə ilə həyatda. Ola bir dənə sözüm. Mən ilk növbədə mən cavab vermək istəyirəm. Əslində o sıfırları çox vaxt mən düzdürürəm. Dünən sevdiyim. Hə, buyur dəyəni. Söz deyim.
Aybəniz xala, canınız sağ olsun. Bu gün sıfırlar verərsiz, əvəz-əvəz olar. Buyurun. Olur, sıfırlar məndədir. Biz 3 aydır buradayıq, Aybəniz xam. Biz birinci günlər, bax Zeynəb, Elnara xam, Aygün xam, bax qulaqasınız da, bütün tamaşıçılar bizi izləyənlər bilirlər. Deməli, Amazonda nə baş verdi? Nə baş verdi? Hə. Daha siz pişirən yeməkləri yemirəm. Yox, burada kobralar var, Gülarə xanım deyil. Bəzər bütün yandım, hələ. Hansı, məsələn? Bütün bunlar az sonra. Saç gözəlliyidir. Saç imicdir. Saç xarakterdir. Saç həyat tərzidir. Saç ən təbii aksesuardır. Xanımlar və cənablar, indi saç sizin əvəz edilməz seçiminiz olacaq. Saç, öz üslubunu seç. Ünvan Heydər Əliyev Prospekti 178, Milli Gimnastik Arenasının yanı. Ayağının altında kiçik bir kötük belə sənə əylənmək üçün məkan ola bilər. Dünya sənin ətrafında fırlanır. Rəqs etmək bütün yaşlarda əyləncədir. Buna inandıqca həyatda yürüşün əyləncə olacaq. Elvis Yevlaxtadır. Səyyah nəyə görə özündən getdi? Allah, maşallah. Bırak, orda. Nə oldu? Ev yiyəsi hansı səbəbdən onu evdən qovdu? Dur, gəl bura. Ay, dayı. Dur, gəl bura. Dur, gəl bura. Dur, gəl, çıx, yeri. Qaranlığa düşdü, meşədə gecələməli oldu. Dekabr, saat 11:00-da. Ac Elvis-də. Aşk mı lazım, dəs mi lazım? Söyle sevdiğim, bizə nə lazım? Buray, Türk Show Magazində. Gözde ilə bərabər yazıyoruz bütün şarkıları. Orada işte Avustralya'da tanıştık. Nasıl başladık? Müsahibə zamanı nə baş verdi? Burası İstanbul. Her an her şey oluyor. Sen sevda mısın yoksa yalan dolan? Onun kimi tutabilecek bir manalarınız var mı o sıra? Var. Hem de iki tane şarkı var. Slow. Sıla'nın konsertinden ekskluzif görüntüler. Bəs konsertte kiminle ifaçı arasında mübahisə yaşandı? Hayır. Önünde mikrofon bile yok. Görümcə filminin qalası baş tutdu. Gecədə sevgilisini tək qoymayan Barış Arduç münasibətlərindən, kiralıq aşkın Pamiri isə ayrılığından danışdı. Qalada daha nələr baş verdi? Şənbə günü saat 21-də Türk Show Magazində. Qaçırmayın. Yaşın neçə olur olsun, unutma. Böyüməyin sonu yoxdur. Birinci gündə hər kəsə evdə başqa cürə pişirir. Biri kubik pişirir, biri kruq belə girdə pişirir. Biri... Məni kimsə istəyir, bilir mən kubik pişirirəmsə, doğrayıramsa, kimsə istəyir mənə 5 verir, kimsə bilir ki, mənim yeməyimdir kubiklıdır deyə mənə 0 verir. Mən o mənada, indi siz belə fikirləşirsinizsə, bilirsiniz, hər kəsə necə özü düşünürsə, Elə də başa düşür. Mən onun üçün deyirəm ki, qoy eyində olsun hamısı. Qoy dada görə versinlər. İndi baxın. Burada Gülarə xanım. Tək ilahə vermədi ki sənə. O yaxşını yamandan seçməkdir. Gülarə xanım, burada yaxşını yamandan seçmək də olur. Əlbəttə ki. Və burada müəyyən proseslər baş verir məsəl üçün. Mən bunu 100% etiraf eləyirəm və bunu
Tam əminliklə deyirəm ki, məsəl üçün, Zeynəb bilirdi ki, Aybəniz xanımındır, bilirdi. Başqa cür belə danışmaq deyirlər də, yəni tərsinə. Yəni dedi ki, yox, mən inanmıram bu Aybəniz xanım, bu elə Rəna xanımındır, qoy nəm sıfır verdi, bir verdi, iki verdi, aşağı qiymət verdi. Elə, baxın, sonra dəyanətdə həmin şeyi elədi. Burada məsələ nədir? Burada o demək ki, biz bilirik ki, Elnara xanım, Aycun xanım, bunlar ta o vaxtdan bir hadisə baş vermişdi bu şovda, o vaxtdan bir yerdədilər, yəni ki, bir qrupdular. İndi ola bilər, bu həftə onların fikri Aybəniz xanımın Nazlının şovdan getməsidir. Ona görə məhz bu cür addım atırlar ki, toxunulmaz olmasınlar, çıxarda bilək, buyur Zeynəb. Mən birincisi bir söz demək istəyirəm, Nazlı da şovdan gedəcək düzdür, amma vaxtı var, indi yox. Zeynəb, sən də elə danışırsan ki, sanki şovdan gedəcək iştirakçılara yalnız sən qərar verirsən. Unutma, sənin kimi mənəm-mənəmlik edib, gedən iştirakçılar da çox olub. Tapıb ona sıfır verəcəm. Bəxtən bozda deyəsən onu, tapdım, verdim də. Amma ondan əlavə, bilirsiniz nəyə görə? Çünki bir dənə yemək vardı, onu hamı yumru-yumru doğramalıydı, bu standartdır. Bunun fərqi yoxdur, kubik, balaca fərqi. Amma o, əcəb sandalı səbəbimiz, hamısı yumru doğramalıdır. Rəna xanım neynəmişdi, dört gün doğramış. Fikirləşdim ki, onu eləyib, ondan sonra da bir dəfə yeməkdə, o yenə fərqli doğramışdı. Fikirləşdim, onu yenə o eləyib. Sıfır verə də bilərsiniz, verməyə də bilərsiniz, sıfırdan beşə qədər. Nə istəsəz, verə bilərsiniz, buyur. Kartofda gül, soğanda bantik yadından çıxartma. Mən onu deyirdim də. Mən Gülarə xanım yadından çıxmaq. Gedirik. Zəhmət olmasa, analar gözləm otarlar. Gedək. Yığın aparmanı olar. Daxtı pişiririz, daxtı mən yeməyəsindir. Buyurun, buyurun. Analar gözləm otağına yollandı, qızlar isə bu günün yeməyini pişirməyə hazırlaşırlar. Bu gün çox maraqlı yeməkdir. Qaymaqlı göbələk şorbası qızlar bişirəcəklər. Hə, mən əslində yeməmişəm. Heç biz də yeməmişəm. Siz? Heç kim yox. Bişirmişsiniz heç? İndi bişirəcək. Hə, İndi bişirəsiniz. Yaxşı, əgər heç kim yeməyibsə, heç kim bişirməyibsə, onda zəhmət olmasa dur indi yerimizdə. Yerimizdə dayanın. İcazəsiz hərəkət eləmək olmaz. Birinci Nazlı sən. İkinci sən, üçüncü sən, dördüncü sən, sən dayan. Dayan, beşinci sən, dayan. Dəyəcəsə verir, qızım. Gəl. Əzzan mənə çatmasa. Əzzanalar, siz də gəlib bu möhtəşəm şovda iştirak edə bilərsiniz və hər ay 600 manat mükafatın sahibi ola bilərsiniz. Bunun üçün neynəmək lazımdır? Bəli, bunun üçün ekranda gördüyünüz nömrəyə zəng etməyiniz kifayətdir. Qızlar qaymaqlı göbələk şorbası hazırlayırlar. Çox dadlı olmalıdır əslində. İndi görək dadlı bişirirlər. Onsuz o qədər duz vururlar, onsuz o qədər istiot vururlar ki, yemək belə olmur. Deməli, Amazonda nə baş verdi? Nə baş verdi? Hə. Bizə sən bacarmadığımı mən bu dəqiqə eləyirəm. Yalan danışıram. Mənim Amazonda nə işim var? Mən oraya nə vaxt getmişəm? Niyə gedə bilərsiniz? Bəli, gedəcəm. Mütləq gedəcəm. Oradakı həmin o piton ilanları görəcəm. Çünki daha kobraları bəsti gördüm. Gülərə xanım demişəm. Gülərə xanım, burada da piton ilanlar var. Yox, burada kobralar var, Gülərə xanım deyil. Bəzər piton ilanından arasında. Hansı? Məsəl üçün. Deyirəm də. Söz yiyəsinə təzər. Kim cavab versə deməli o. Turanə, sözü deyirsən, axıra can de. Oxu atıb yayı niyə gizlədirsən ki? Kimlər? Onu mən deyim də, dəyanət. Yox. Zeynəb. Yox. Nazlı. Bizi Facebook-dan və Instagram-dan izləyənləri də salamlayırıq. Öz rəylərinizi, öz fikirlərinizi bildirə bilərsiniz. Mən Şəmkirdən Fəxrəddin müəllimi salamlayıram. Buradan atəşli salamlar izləyirlər bizi və Zeynəbə və Aycun xanıma dəstəkdirlər. Təşəkkürümüzü bildiririk. Belə də davam eləmək lazımdır. Bugün
25 yaşı tamam olan Esmira Hanım'ı təbrik edirik. Buradan biz ona uzun ömür, can sağlığı arzuluyoruq və bütün işlərində müvəffəqiyyətlər arzuluyoruq. 100 yaşa! Bizim Leyla nənəmiz var, 80 yaşı olur, çox şirin nənədir, çox gerçək nənədir. Allah ona can sağlığı versin, ad günüdür onun. Və onun nəvəsi də Kənan Şəkidə əskərlikdədir. Bütün əskərlərimizi Allah qorusun, sağ salamat gəlsinlər. Həmçində Kənan da içində, nəvəsi sağ salamat gəlsin Kənan da inşallah. Amin, amin. Yemək bişirməyə qızlar davam eləyir. Mən gedirəm anaların yanına. Görüm analar orada nə iş görürlər. Necəsiniz? Siz mənə onu deyə görürüm. Yox. Bir an. Düz deyin. Arıqlayın başa baş. Biz nə görə arıqlayın? Bazı bişirən yeməklər yemək bunu. Bu yeməyin adı familiyası atası. Bu qaymaqlı göbələk şorbası. Qaymaq da var idi. Bəli, qaymaq da var. Soğan yox idi. Yox, soğan yox. Qaymaqlı deyil. Pantik ara qoyacaqlar. Pantik yoxdur. Soğan yoxdur. Göbələk yoxdur. Həqiqətən göbələk deyişdiniz. Çöpdür. Göbələk zubası qalışdı. Yox, bir iki göbələk qızardır. Axıbar yaldır, qəşək. Sağ. Sızlar görəsin. Qaymaq. Analı qızı çorbası da ona göbələk çorbası gəlir. Yox, düyü yox idi. Deməli, orada var. Un, göbələk, sarımsaq. Qaymaq unla qayıracaqlar da. Və qaymaq. Paçka yağ idi, yox. Bəli, yağ, yağ, yağ. Yaxı, duru yağ olmalı deyil ki, o yağdı. Hə, analar, belə-belə işlər. Əsas dərddə olsun. Göbələkdən buraya. Xanım, bir siz nə dedi? Deyirəm ki, Turanə görsən sən dedi, belə o kimdir? Bir-birdən tanımır. Artıq xanım Turanə tanımır. Xanımın bizim damımızda tanışdığı Turanə də deyir ki, Turanə də deyir ki, burada piton ilan var. Piton ilanı, deyirəm kimdir o? Yəni ki, adamı diridir. Kobralar buradadır. Kobra keçdi, kobradan keçdi pitona da. İndi fikirləş ki, kobra... Analar burada söhbətlərini davam eləsin. Qızlar isə orada hal-hazırda göbələyə doğrayırlar. Mən gedim qızdan yana, bəlkə kimsə kimi lazım. Gül Şirin 95 gör nə yazır. Şəkil də çəkib göndərib bizə. Həm də yazıb salam, mən sizi hər gün izləyirəm. Və demək istəyirəm ki, dəyanəti heç sevmirəm. Çox özündən razıdır. Çox sağ ol. Çox sağ olun, bəli. Ceyhun 41-83 yazır ki, salam, mən xanımı dəstəkləyirəm, amma qaynanası ilə münasibəti yaxşı deyil, amma ən yaxşı xanımdır. Mən qeyd eləmək istəyirəm, Gülay Məmmədova 70-80 yazır ki, niyə Facebookda yoxdur? Mən demək istəyirəm bütün izləyən tamaşaçılara, ARB.az saytına daxil olursunuz, orada görəsiniz qızana kimi reality şovunun görəsiniz iştirakçıların şəkilləri var, onun üstünə tıqlayırsınız və birbaşa Facebooka yönlər və orada hansı vermişi istəsəz, yəni tam olaraq baxa bilərsiniz.
Perimlə bizə baxırlar, Perim şəhərindən və deyirlər ki, bütün Azərbaycana atəşli salamlar və verilişimizi izləyirlər. Biz də bax buradan bütün Perimə və bütün soydaşlarımıza salamlarımızı göndəririk. Sağ olun, var olun, nə yaxşı baxırsınız, nə yaxşı varsınız. Bizdən Cünaya, Bənövşəyə, yəni biz Bənoş deyirdik. Bənoş. Bibim qızıdır, bir də əmim qızıdır. Onlara salamlar. Xalam kimi çox istədiyim Cünara xala hər zaman anamın yanında olub. Səni çox istəyirəm, yaxşı ki varsan, hər zaman da bizimlə qal. Ən pik ana gəldik, yetişdik. Mənə elə gəlir, bundan o yana mümkün deyil nəsə olsun, nəsə tapaq çıxardaq ortaya. Səbəb və bu nədir? Mən anaların yanına gedirəm. Bəh. Necə yemək? Aynen. Bəh. Nə tez pişdi? Bəh. Yox, hələ hazır deyil, özüm üçün bəh bəh. Sən gələndə, ay Allah, deyə gələrsən. Ay Allah. Bəh bəh. Yox, doğrudan, amma hal-hazırda görünüş yaxşıdır. Çünki qazanın içərisində göbələk qovururlar. Ay Allahlıq yemək deyilər. Ay Allahlıq yemək deyil. Onu bilmək olmaz. Çox vaxt deyirik, qızlar yemək pişirə bilməyəcəkdir. Onu pişirmədik. Baxırsan necə daxtı gəlir. Amma görürsən ki, çox gözəldir. O da olur. Xarici mətbəxin yeməklərini hamıdan gözəl pişirir. Yalnız ki, heç adını eşitməmiş o yeməyini. Bilirsiniz nəyə görə? Çünki birinci dəfə bütün yemək daxtı çıxır. Sonradan artıq başlayırsan, ikinci dəfə pişirmək götürür. Boy, bu nə idi? O da olur. İndi bir neçə dəqiqədən sonra qızları mətbəxdən qovuram. Sizi dəvət edirəm qızların hazırladığı bu qaymaqlı göbələk şorbasından yeməyə. İcazə verirsiniz? Buyur. Qaymaq of göbələk şorba oğlu idi da yeməyin adı. Necə? Qaymaq of göbələk şorba oğlu. Bəli, bəli. Siz necə? Qızlara ayrılan vaxt sona çatdı. Hər kəs hazırladı bu şorbalı göbələk, daha doğrusu qaymaqlı göbələk şorbasını hər kəs hazırladı. Önlüklər çıxardırıq qızlar. Elə isə buyurun gözləmə otağına. Hamı gözləmə otağına getdisə, sən burada nə edirsən? Gedim. Bəli, buyurun. Qızlar gözləmə otağına yola salındı, analar isə gəlsinlər, qaymaqlı göbələk şorbasına qiymət versinlər. Qaymaqlı göbələk şorbası, mən dadına baxmışam hər birinin, çox dadlıdır, düzdür, dadsız da var arasında o sözsüz ki, amma bir neçəsi çox dadlıdır. Mən heç inanmırdım ki, bu qədər dadlı bir yemək alına bilər, acsız eşitdiyimə, bildiyimə görə. Buyurun, Cülara xanım. Ağ qabda olan göbələk şorbasına verəcəyiniz qiymət? Çox tuzludur. 5. 5. Allahma tuzuna! Öpürəm səni, Gülara xanım, bir dənəsən. Bu hələ bir ki, Julian'dır. Növbəti çəhrayı qabda olan yemək, yeyirik dadına baxırıq. O necədir? Bunu nə hal yeri 5 verdim, bu 5.
Görsən sənə deyirəndə bu yana gəl. Yaşıl qaba verəcəyiniz qiymət Gülarə xanım. Bu da 5. 5. Növbəti bənövşəyi qab, biraz cəld. Əla, bənövşəyi qabda olan qaymaqlı göbələ şorbasını yeyirik, dadına baxırıq və qiymət veririk, görək. Bu şorba hansı qiymət alır? Bənövşəyi qab, qiymət. Fır? Hə, dairə. 4 fır. 4. Bax, o suyu neçməsən? Narıncı qab. Gülər xanım, az az yoxdur. Qazanlarda çoxdur. Burada bir qaşıq yeyin, bəsdir. Sizin qiymətiniz var. Bu 5. 5 narıncı qab və sonuncu göy qab. Bir qaşıq. Qazanlar doludur. Mən deyəndə ki, Gülər xanım axıra qalsın. Mən o sevmirəm bu yeməni. Yox, mən səhər səhər. Bir qaşıq Gülər xanım. Durandan axşama qədər ondan yeyirəm. Bəsdir. Gördün mü? Bir qaşı götürdüm də imecindən, müəllim. Hamısının üçün belə göbələni yırdı. Sonuncu göy qabda olan şorbalı, qaymaqlı göbələk şorbasına verəcəyiniz qiymət? Gömücü kesiblə doğrudurla bir an, iz gömücü. Aaa, taktikada göndəriblər, ala. Qiymət. 5. Elimi 4 verməyə, 5. 5, təşəkkür edirik. Bir dənə kızına 4 verməyə gəldim, vay vay. Çox sağ ol, ay. İlk olaraq ağ qabda olan qaymaqlı göbələ şorbasını yedik, dadına baxdıq, verəcəyimiz sıfır qiymət... 4. 4. Sıfır. Sabah sən sıfır qabacaqsın. Növbəti yaşılqa... Həna xala sıfır verin. 5. Çox sağ ol, qabıram. Mən öşərə verəyim mən. 2, narıncı qab. Ola bilər, az. 4. 4, sonuncu göy qab. Göy gör. Həna xala, mən sənə sıfır vermişsin. 5. Ay, öpürəm sənə, çox sağ ol. 5, mən də verəm sənə yaxşı qiymət, tapsam. İlk olaraq ağ qabda olan yemək yeyirikdən baxıb verəcəyiniz qiymət. Yaşıl qabı, daha doğrusu deyəcəkdim, yaşıl qabı yeyirik.
yaşıl qabdakı göbələk şorbasını yeyirik, dadına baxırıq və görək nə qiymət veririk. 3 yaşıl qab. Hamısına 3-2. Boş. Bənövşəyə qaba verəcəyimiz qiymət? 4. Narıncı qabda olan yemək yedik. Ox, dada bax. Qiymət? Ox, dada yoxdur. Dada yoxdur? 3. Ayla, yoxdur, şiqiyə! Görürsün, bax belədir, sonra deyir ki, bax belədir. Yeniyim. Çəhray qab. Sıfır. Ki, yəni, görmə, qonşuma gələr başına. Zəhmət desən, dur qabları yobayda yağlıdan. Bütün bunlar az sonra. Kəpəz əfəm. Gündə, hissət, arzıla. Kəpəz əfəm. Hər zaman sizinlə. Həll edə bilmədiyiniz bir çox şeyləri danışın. Dostunuza danışın. Ananıza danışın. Bəzən tanımadığınız birinə. Bəzən də bir körpənin məsum baxışlarına danışın. Ürəyiniz sıxıldı mı? Ən yaxınlıqdakı adama gəlin danışaq deyin. Bu Əhməddir. Əhməd ictimai nəqliyyatda yanındakı insanların telefon yazışmalarını oxumur. O bilir ki, bu qeyri-etikdir. Əhməd ağlıdır. Əhməd kimi ol. Psixoloq yoxsa çıldaq, uşaqlardan qorxu necə çıxarılmalıdır? Qanunla jeklər, yəni mənzil istismar sahələri fəaliyyət göstərməməlidir. Amma var, nəyin illər? Məktəblərdə rus bölməsinə və eyni zamanda rus təmalülü məktəblərə tələbat böyükdür. Səbəbləri günün ardınca da. Uşaq siqaret çəkməyə başlayan zaman kimsə özünə nümunə götürür, örnək götürür. Bəs burada günahkar olan kimdir? Gün ərzində yaşadıqlarımız və yaşadıqlarınız. Birazdan ayrı bir də. Allah mənim başıma daşdı. 82 yaşlı ahıl kişiyə edilən hansı fırıldaq onun həyatını alt üst etdi. Dedim mən başıma boyun açdım. Dedim mən açmadım, ey o açdı. Dedi, onu neydi? Getdim ondan aldım. Kimlər onun puluna qənim kəsildi? Afrist gör mənim başıma, ay məni nə onu gətir? Dedim axı mən görmür, bax, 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 nervdən görürlə görürsün, bədərim belədir, bax, bax. Qarşı tərəfin qapısını döyən komandamız nələrlə üzləşdi? Bu nədir mənim qapıma kimsə töksən sən? Afdir, mənim qapımda oturub sən çörək yemeyibsən. Gözü yaşlı ahıl kişiyə komandamız hansı çıxış yolunu tapdı? Sabah saat 13:00-da çıxış yolu Afət Rahil qızı ilə. O, qorxusuz qəhrəmandı. Və bu, sadəcə başlanğıc idi. O, kriminal aləmin kralının ovuna çıxıb. Mənim axtardığım adam çox təhlükəli. Sülh mümkün deyil. Bu müharibədə biri ölməlidir. Antonio Banderas və Salma Hayek'in iştirakı ilə gözü dönmüş döyüş kriminal trilleri. Bu axşam saat 22:00-da. Özlər vaxt, ərəbiyyə bax. O, dəhşət, ləzzət. Baxın, qiymətə baxın, əziz tamaşaçılar. Göy qaba verəcəyiniz qiymət? 5. Təşəkkür edirik, buyurun. Çox bildim, çox sağ ol. İlk olaraq ağ qabda olan şorbanın dadı. Tam sakitliyi zəhmət olmasa. Qiymət? Qırb oran. Mən sıfır da vermərəm, elə olsa. 5. 3. 3. 2-dən birdənsə 3 yaxşı.
Necədir ümumiyyətlə? Hə? Pis deyil. Pis deyil. Ay, bəs ona gömələrim topuş-topuşlar. Yaxşı verirsin. Bir, davam edirik. Əbəs xan, götürün, götürün, götürün. Çox orada qurdalanmayaq belə, belə. Bunun içində nə var, belə? Bunun içində heç nə yoxdur, axtarma, tapmayasan. Qiymət yaşıl qaba verəcəyiniz. 4. Tamam. Deyirəm, bəlkə evdən gələndə öz dəyinə nəsə gətirib atıblar içində. Bən övşəyə qaba verəcəyiniz qiymət? 0 verməyə gələyəm. 3. 3. Çox sağ olun. Əməz-əməz oldu. Əməz-əməz. Belə olmalıdır. Mən bunu pişirmirəm, bilmirəm. Doğrudan gülərək. Heç daha da yoxdur. 2. 2. Az qalıb barmaqlar boş qaba girsin. 2. Vay dünya. Çox tatlıdır. Xoşum gəldi. Tatlı zatlı ikincisi. Hansı ki, o başda çıxı. Göy qabda olan yemək verəcəniz qiymət. Bir dəxrınızı da dərdir. 2. 2. Görsün, qap belədir, sonra deyək ki, qap belədir. Neyini? Eləşək deyirlər, xanım, siz gəlin. Sıfırın mənbəyi, sıfırın yaranan nöqtəsi. İnciməsinlər, nə istəmirəm, nə də ki. Xoşdur, belə də lazımdır. Yox, Elnar, haqsızlıq eləmə. Mən də şoba yedim. Acı xanım, ixtiyarımız yoxdur. İxtiyarımız yoxdur danışmağa. Tam sakitliyik. Qızları incitmək. Xahiş edirəm, tam sakitliyik, tam sakitliyik. İxtiyarımız yoxdur danışmağa. İncimeyin, sıfır. Sıfır, ağam. İnşallah, heç kimin danışmağa yoxdur. O özü bilər. Şoba yemirdim, niyə yaxşı gedir? Özü bilər, özü bilər. Özü bilər. Çəhray qab. Sıfır. Sıfır, çəhray qab. Verəsən, görürsünüz, bax. Ləzzət eləyir. Ləzzət nə sevir? Ləzzət eləyir. Bəli. İmkan olsa qol qaldırıb oyun. Sıfır olanda ləzzət eləyir. Məcburam dadına baxıram. Vermə sıfır. Qiymət. Sıfır. Növbəti. Mən övşəyi. İstəmirəm. Allah eləməsin, birinə 5 qoyarsan. Ya, özü bilər. Mən nə bilim qapçı. Özü bilər. Özü bilər. Dadına baxmırsınız. Ləzzətə bax. Bəncə ürəyəcək. Tam sakitliyi xahiş edirəm, qarışmayın. Mən övşəyə qal. Yaxşı, 2. 2. Davam edirik. Çox sağ olun. Allah istəmir, iyi yəni. Narıncı qal. Sıfır. Ay, Allah, Allah. Sıfır. Sıfır. Təşəkkür edirik, Elnarə xanım. Oh, ləzzət. Necədir? Bu qaymaqlı göbələ şorbasına qiymət verdilər. Qızları dəvət edək görək, bu gün kim çox xal toplayır? Qızlar dəvət olunur. Südya qızlar buyurun, gəlin yavaş-yavaş. Hamamın baxır, yıllara xanına baxır. Görünürlər, xanım nəzür dayanır. Heç olmasa. Elnara xanım, mən kisə 5 vermişdim. Mənə niyə 0 verirsiniz? Hamıya verin. Buyurun. Bir-bir daşırıq. İncimeyin, nə yeməmişəm? Ağzıma dad gəlmir. Dadını bilmirəm yeməyə. Nətər sizə 5-4 verim ki? İstəmirəm bu. Buyur Zeyhan. Ağzına gəlməz, bu qaşıq ağza getməlidir ki, dad gəlməz. Ağzına diri qaşıqına da gəlməz. Yeməyə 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 haqsızlıq elədi. Mən yeməm ki, ortadan sıfır verir. Mən anam vaxtı yeməyəm, amma 4-5 verirdi. Bir də Rəna xanıma ki, yeməyin dadına baxmamış hələ, dilinin ucundaykən o sıfır dedi. Bir uğud, sonra verdi o sıfırı. Mən də deyirdim, sıfırları düzəcəm. Hələ içi də, bir Rəna xanım çağırtıq getdi. Rəna xanım, bana birinci gün aşağı verdiniz, ikinci gün aşağı verdiniz, gün aşağı verdiniz, sabah da aşağı verdim, incimiyyəm. Mən heç bilmədim sən yeməkdə. Niyə mənim? Et daha çatmadı, ya sıfır verdi. Başqasına məkət düşəcək. Niyə ən dadlı yemək mənim ki? Durun, baxın qazanlar. Ən dadlı yemək mənim ki? Mən sənə 5 verdim ilə. Zeynəb idi. Deyirsən, ikinci, dördüncü. İş burasındadır ki, ay, mən sanırım, Nazlıya 2 vermişsiniz. 2, barmaqlar da girdi boş qabıqda çıxdı belə. 2. Mən ən çox xoşladığım 2-ci boş qabıqdan 6-cı boş qabıq oldu. Mən bugünün qiymətlərini demək istəyirəm. Tam sakitlik. Bugün... Turanə, sənin yeməyin ağ qabdaydı.
Və sən bu gün hazırladığın qaymaqlı göbələ şorbasına görə tam olaraq 20 xal toplamısan. Ola bilər günümlüyü deyirsənsən. 19. Zeynəb. 19. Çəhrayı qabdaydı səndə 19 xalım var. İlahə. Bənövşəy qab 18 xalım var. Komsuz maşallah bilirlər ha. Vurma cədvəlini hesablamaları yaxşıdır. Sıfırları yaxşı hesablamışam. Bu gün xanım hamıdan az sən xal yığmışsan 17 xal bütün qablar, yağlı qablar, göbələkli qablar səni və qaynananı gözləyir. Ən az xal siz yığmışsınız. Və Nazlı göy qab səndə idi, Turan, Dayanət yaşıl qab da səndə. Siz hər ikiniz bu günün liderisiz, 21 xal toplamısınız, təbrik edirik sizi. Alqışlamıram. Niyə alqışlamırsan? Niyə alqışlayım ki, anası mənə sıfır verir, mən niyə alqışlamayım onu? Mənim adam gətirib ona 4-5 verir, o bəyə sıfır verir. Ay Məcid bəy, mən sıfır vermişəm, qızımın qabları bu xanımlar artırıb, mən nə edirəm, onlar da bəyənmir. Yaxşı, Nazlı ki, Nazlının anası ki, səhv etmişdir. Nazlı alqışlayıram, bu yələk bıraq. Adam avazım çox verdi o Zeynəbə. Səs aldı. Şəhərə baxdı, dedilər ki, "Xoşun gəlsin. Şəhərə qablarınız yerində baxın. Bir də. Xahiş edirəm, siz danışırsınız, heç nə eşitmədim. Necə başa düşmədim? Dünən günlərim qoproda görüntüdə bəli danışırlar ki, bəzi insanlar qablar gələn kimi qab yudu anası ilə. İndi bilmirəm qismət kimə deyir. Əzizim, bir həmin adam həftə günün liderdir. Günün lideri yox, xanım, bu günlərim qopur, dedi ki, qabları... Bugünkü də xanım deyildi. Xanım idi, deyəm. Ay, bəniz xanımdan nazlıydı bugün. Xanım, büyünlərim. Xanım, sən. Dedi ki, oturanda, ki, qabları yudu gələn kimi, demişdi, mən qabı yumayacaq. Demişəm, yaxşı eləmişəm. Yaxşı eləmişəm, dur, zəhmət isə qabları yudu, sən atvet qayıram. Ki, yəni, gülmə qonşu və gələr başına, zəhmət isəm, dur, qabları yubu idi, yağlıdan. Burada hamımız qab yumuşuq, qızım. O pis şey deyil ki, onu durub orada deməyəm. Yox ki, burada mən elində də qab yuyuram, burada da qab yuya bilərəm. Hələ mən bişirib öz qablarımı yuyub qoyuram ora. Sən ikinci gün yudun qabı, bura elə iştirakçı gəldi ki, elə gəldiyi gün yudu getdi. Olan şeydir. Sən gələn bəzilərinə dəyil, olan şeydir. Burada ikinci dəfə də qab yuyuram. Problem yox, bir nəsələ hər gün yuyarsan, nə olacaq? Yaxşı. Sabah son gündür yemək bişirməyin və bu həftənin 5-ci günü, yəni 5-ci efir günümüzdə kimsə şounu tərk eləyəcək. Kimin şounu tərk edəcəyini biz sabaha bir gün biləcəyik. Şounu tərk etməmək üçün sabah son günümüzdür, son imkandır. Və son gündə, son imkanda daha çox xal yığmaq lazımdır ki, toxunulmaz olasınız və sizi heç kim şovdan uzaqlaşdıra bilməsin. Bax belə, tamaşaçılar, bugünlük bu qədər. Sabah yemək bişirməyin və şovunun 4-cü günündə olacaq. Sabah da ən əsas günlərdən biridir. Hələlik. Studiyada nə baş verdi? Gülarə xanımın hansı hərəkəti aparıcını özündən çıxartdı. Hər kəs işini bitirib, Gülarə xanım, siz niyə yiyirsiniz? Qızların verdiyi xallar anaları bir-birinə vurdu. Qurma quranda düzgün qurursun. Bunlar hamısı sabah qızana kimi reality şovsunda. Benim xanım bilmədim, sən yeməyi yoxsa sənə 5 lirədir. Amma sən nə biləsən, mənə? Valla, hamısı bir-birinə oxşuyurdu, bilmədim. Mən biz evdə köbələ şorbası pişirir hər gün. Hardan biləsən? Hə, bu qabları mən yuyuram. Ola bilsin ki, sabahda başqası yusun. O demək deyil ki, qab yumaq ayıbdır. Cəmat, yiyərəm də, yuyaram da. Heç vaxt qab yumaq ayıb şey deyil. Evimin ağası da olaram.